gəlin, bir bu aldız və qaynana yaşayırsa, onda o evdə qazla ehtiyatla davranmaq lazımdır. Axşamınız xeyir olsun, belə yaxşıdır. Efirdədir. Son zamanlar adından və işindən söz etdirən, eyni zamanda adı ilə və işi ilə hər bir zərbəyə məruz qalmağı bacaran Azər Zahid bizimlədir. Gəzib Azərbaycanı, tanıdım hər insanı. Ay, gəzib Azərbaycanı, tanıdım hər insanı. Neynirəm Avropanı, Fransanı, İtalyanı. Neynirəm Avropanı, Fransanı, İtalyanı. Vav! Görürsünüz, tamaşaçılarımı deyək, sevirlər bizim qonağımızı və növbəti qonağımız. Şən əhval ruhiyyəli, həm parodiyası ilə, həm ifası ilə, həm aktorluq qabiliyyəti ilə heç də xatundan geridə qalmayan Rüfət Axunda. Ay qız, ay qız, adın nədir bağda gül, gözəl ceyran adın nədir bağda gül. Ay qız, ay qız, adın nədir bağda gül, gözəl ceyran adın nədir bağda gül. Mən səni çoxdan sevirə bağda gül, sən ürmənə nazın nədir bağda gül. Mən səni çoxdan sevirə bağda gül, sən ürmənə nazın nədir bağda gül. Və əziz dostlarımız, sonuncu qonağımıza keçməzdən öncə Vav, alqışlar, görürsünüz nə qədərdir bizim proqramımızda, qonaqlarımıza sevgi sonsuzdur. Mən belə bir şərait yaratdım ki, bizim Halay qrupu və Halay qrupunun solisti və bədii rəhbəri Royal Yaşar ifaları ilə bura gələn qonaqlarımızı sevindirsin. Hər birinizə təşəkkürlərimi bildirəm dostlar ki, bizlə bərabərsiniz və musiqiçilərimiz Qarmonda Razi. Sintizatorda Rəşad və Vasif. Nağarada Vali və zərb alətlərində Aftandil. Təşəkkürlər dostlar ki, bu mövsüm boyu bizlə bərabərsiniz. Royal, çox sağ olun. Və sonuncu qonağımız parodiyaları ilə istədiyi vaxt gündəmdə qalmağı bacaran və həmin o nöqtədə də durmağı bacaran, eyni zamanda radio verilişlərə müğənnilərin adı ilə və səsi ilə getməyi də bacaran çox sevdiyimiz Xatun Əliyeva. Kəşdi hər zaman sən mənə can qaynana, mən sənə can qaynana. Kəşdi hər zaman sən mənə can qaynana, mən sənə can qaynana. Bu günləri gəl Mərkinə səni yaxşı-yaxşı alqışlasınlar. Çox sağ olun. Çox sağ olun. Hər kəsi salamı girəm. Xatun, mənə bir səninlə maraqlıdır. Bu Sankt-Peterburq səfəri nə idi? Bu toy idi, bu tədbir idi, bu alış-veriş idi, yoxsa bu istirahət idi, bu nə məsələ idi? Demək, sağ olsunlar bizim həmvətənlərimiz. Orada da bilirsiniz ki, bir dostumuzun toyu idi. Dostumuzun elə Rüfət Axundovla birlikdə getdiyi ora. Amma səbəbkar elə bir ki, vasitəçi Rüfət Axundov olub. Sağ olsun, Allah onun ruzusunu versin. Yəni, getdiyi ora... Çox məmnun qaldıq, bizi necə çox istəyirlər, Rüfətlə, elə bir gözəl, bir də bilirsiniz, tərəf müqavili çox önəmlidir. Mütləq. Fərqi yoxdur kişi, qadın, yəni ki, istər qadınla olsa, gerək o necə yaxşı sözü deyə bilən ürəyin olsun, sənə orada dəstək olan. Hər zaman Rüfətlə bir yerə düşəndə o qədər rahat oluram ki, o qədər mənə pozitiv enerji ötürür, o qədər özümü əminamallıqda hiss edirəm ki, bilirəm ki, orada heç bir şey ola bilməz, heç kəs mənim xətrimə dəyə bilməz. Qadınam da, Əminəm ki, bu günlərdə həmin o pozitiv notlarla, Rüfət, sən də buradasın, elə bayaqda qeyd elədim, Azər, sən də buradasın. Ona görə super veriliş olacaq. Verilişimiz gedəcək, amma verilişimizin əvvəlində neynirik biz? Alqışlarla Xatunun ifasını dinləyirik. Bravo.
təşəkkürlər, alqışlar hələ davam edir. Bir daha hər üçünüzü xoş gördüm. Təşəkkürlər. Çox şadam sizi görməyimə. Çünki dediyim kimi, mən hiss edirəm ki, bugünkü verilişimiz əyləncəli və şən keçəcək. Və siz necə istəyirsiniz? Yaxşı olacaq hər şey? Əla, əla, inşallah. Artıq abuhava, müsbət abuhava var. Bəli. Elə başlayaq səndən, Rüfət. Tam səmimi bu vaxta qədər müğənnilikdən daha çox qazanmısan, yoxsa avtomobil satışından? Mən ümumiyyətlə əldə nə etmişəm, müğənnilik sənətində əldə eləmişəm və buna görə də əziz xalqıma, tamaşaçılara çox borcluyum. Xatun, parodiyaçı kimi daha çox sevilməyin və tanınmağın hərdən pisinə gəlmir ki. O günləri YouTube-u açmışam. Belə baxıram da, bir-iki nəfər var, onlara balet eləyirəm, türklərdən, özümüzkilərdən də var. Məsəl üçün, yorğun olanda Fərdaya baxıram, stand-up-larına baxıram, bir-iki söz bazamı artırmaq üçün. Birdən baxam, görəm ki, Azərbaycanda 10 parodiyaçı. Nə olsa yaxşı da, Kamilə? Nə? Demək, 19 dənə kişi, bir dənə qadın içində. Necə sevinirəm. Doğrudan. Necə sevinirəm. Mən əgər bu ilikə imza atmışamsa, Rüfət. Biz bir dəfə Gəncədə idik, yenə də sağ olsun mənim əziz qardaşım. Olmazsa da, Rüfət həmişə belə bu işlərdə yardım edir. Üzəqardan da, üzəqardan da ona görə. Oy, nə? Üzəqartmayan da aparır, ona da çörək verir. Bu belə adamda, hacı da ona qurban olur. Hacı sənə qurban olur. Demək, gedmiş yora, oxudum oxuyandan sonra indi ev yəsi belli. Rüfət dedi ki, xatına dinən parodi eləsin. Hə, mən deyirəm ki, şeydə, adını səndir, mən valla istəmirəm. Dedim, o başqa qiymətdir, Rüfət, qurban olsun, Rüfətə deyirəm. Rüfət, problem yoxdur da, nədir diginəndə. Gəlb indi eviyyəsi deyirəm ki, ay mənim, bəs o başqa qiymətdir də, qurban olum. Pulu artır eləyim. Getdim, hoşum stollarına yaxınlaşdım. Onlar ən çox xoşlayırlar Xumar Qədimovanı. Başladım da Xumar kimi danışmağa. Dedim, təbrik eləyirəm, salam Gəncə, həmişə elə deyirəm, salam Azərbaycan, elə elədim. Necə çox silə Xumar xanımı, Xumar xanım doğrudan gözəl sənətkardır, valla burdan yaltaqlanmıram ona. Amma o demək istəyirəm ki, və parodiyadan sonra nə oldu da uşaqlar, qaynana mahnısı çıxdı. Elə bir ki, qaynana da gəldi maşallah tutdu, sonra quzu tutdu, nə bilim, Allahın hərə üçün bir şey yazır da, mənə də belə... Yəni, parodiyaya verilən qiymət də sözünüzü həqi mənada, yəni yüksək səviyyədə idi, ona görə də Allah... Mənə elə o maraqlı deyə, o dedin ki, qiyməti... Qalxızdılar, mən də orada gəldim elə... Sonra Könül xanımın parodiyasını da istədilər, mən elədim biraz Könül xanım, gördüm telefonlara çəkirlər, mən axı söz vermişdim Könül xanımı eləməyəcəm, gördüm telefonlara çəkirlər, dedim çəkməyin, bütün ruhları qaçdı məndən, bütün ruhlar getdi, qaldım haqın kimi. Hə, onun üçün, belə, nə bilim, sonra pul da verdilər, sağ olsunlar. 5 verəcəkdilərsə, Rüfətə görə 10 verir. Yaxşı dostlardır, doğrudan da sağ olsunlar. Yəni, deyirəm ki, parodiya, əslində, xaricdə deyirləri, show business, show göstər, pul qazanır. Düzdür. Sən artıq onun kəmin tutmursan. Mən show göstər, pul qazanıram artıq. Malacət, görsən nə yaxşı, əhsən. Maşallah, gününüz olsun. Bildiyim qədər, Rüfəti də parodiya etməyi bacarırsan. Yəni, elə bir qabiliyyətində var. Hazır Gözümə düz baxa-baxa, məni o da yaxa-yaxa, qəlb evimdən çıxdı, gətdi. Bu elə işləməmiş versiyası. Bir az işləsək, olaq yaxşı olardı. Azər, mənə bir səndə maraqlıdır. Yəni, bütün bu məsələlər gözəldir, yaxşıdır, ləpəla, zövqə olmağımız. Bu işdə hadisələr baş verdi ya, çəkiliş vaxtı. Biri dedi, döydülər, biri dedi, döyüldülər, biri dedi, əzildilər, biri dedi, əzdilər. Yəni, mən də bunu haradansa oxudum. Biri dedi, istədilər nəsə eləsinlər, amma eləmədilər. Əsas dedilər də. Dedilər, yəni, çox dedilər. Maşallah, maşallah, gündəmdəsiniz bu axır vaxtlar. Mən bunların hamısını mediadan oxuyuram. Yaxşı ki, sən göydə yox, elə yerdə əlmə düşdün. Danış görək, nə məsələ idi? Onlar onu yazdılar. Sən nə deyirsən? Mən deyəcəm, sonra bir dənə Rüfət əlavə eləyəcək. Mən də əlavə eləyəcək. Danışmısınız artıq. Yox, Rüfət bir gözəl bir kulistə ilə yaxşı bir söhbət elədik. Biz xaricdən qayıdıq da. Əslində, döydülər kəlməsi biraz çox acılı səslənir də, döydülər. Şirdilmişdir. Döydülər deyəndə bizim orada döymək bir sinirci olur. Yəni, Rüfət vurur, mən vururam. Bu döyməkdir. Bir nəfər döyülür, bir nəfər döyür. Əslində də, biz kütləvi informasiya basıq sonra, əlimiz yanımızda, sakit durduq, bir çəkin. Deyirlər, deyirlər, deyil, hə, deyil. Yəni, iş başındayıq, onlar deyirlər. Aha. Qınamal deyil, yəni,
onlar bilmirlər qanunlar, qaydalar, yəni davranış qaydası, kütləvi informasiyanın davranış qaydası. Mən ümid varam ki, bundan qabaq da bizim kimi ola bilməz. Kütləvi informasiya vasitəsi olub, yəqin ki, orada olublar, hər hansı bir üsulla söhbət bağlanıb çıxıb gəyəm, amma bizdə o elə olmalı. Yəni, biz işimizin axıra kimi getdik və bu dəqiqədə araşdırma gedir. Qoy, bizim ölkəmizin qanun vericiliyi var, hüquq mühafizə orqanları var. Yəni, qısası sənə heç bir xəsarət toxunmayıb. Yəni, əsas bizim üçün buyurdu. Əməkdaşlara deyil. Əməkdaşlarımıza. Yəni, avadanlığa da yoxsa əməkdaşlara da? Avadanlıqlarımız qırılıb. Əməlli başlı. Hani, hal-hazırda məsəlçə mən kirayə götürəm bəzi şeyləri. Rüfət dedi ki, belə bir layihə, hətta New York-dan gəlirlərdi, Amerika Birləşmiş Ştatlarında var. Aha. Onlar gəlir, hətta mən onu istifadə edəcəm bugündən sonra, mən də oxumuşdum, amma daha dəqiq Rüfət dedi, sağ olsun, indi daha detallarını çıxanda öyrənəcəm. Onlar belə bir şey deyir, bizim kimi gəlirlər, göstərirlər, A, B, C kateqoriyası qoyurlar. A, əladır, aha. B, orta, yəni tarakan, elə-belə, sən özün əsaslandır da. Tarakan elə-belə, tarakan əladır. C-də isə sıçan, sıçoğul, hər şey vardır, yəni antisanitariyadır. Yəni bu yaramır. B-yə normal adam getmir, yəni Amerikalı şəxs getmir. C-yə ümumiyyətlə getmir, bağlar. Bunu çoxsu turistlər bilmirlər. Yəni biz orada olduğumuzsun, artıq gördüm bir çəkiliş var, mən baş saldılar ki, yəni bilərsiniz hansı yəni restoranlara, lokantaya girsəz, bilin ki orada. Getsiz ki, ha, bu kateqoriyalara görə bölünür. Biz də onu belə işarə ilə vururuq da. Yəni demək istəyirəm ki, bu demokratik Amerikada belə var, yəni bir çox ölkələrdə var. Bu, yəni insanlarımızın əsas hər şeydən öncə, dəbləbələ həyatdan öncə sağlamlıqdır. Bəli. Hə də, əlbəttə. Gedir bir də o deyim qurban. Di, qurban qoyulsun. Hara getmişsiniz? Dəniz qırağında o kutabza deyimirlər. Aha. O şimdi gedmişəm, oturmuşam. Baxıram, görürəm ki, stəkanda nə bilim, izlə filan filan. Deyirəm ki, mən efirdən gəlirəm, bilirəm. Azər gəlir ucaq, bura gəlir. Bütün yığışdırın buraları. Mən sizə bir dost kimi indi bunlara deyirəm ki, gəlin dəfə buraları yığışdırsınlar. İnan orada qaşığı əlimə alıb qatıq yemədim də. Qatıq belə şey qabındaydı, kauçuk qabda. Götürdüm belə sıxırdım. O qədər belə pis oldum da. Dedim, bax, Azər gəl. Azər mən qorxuzuram amma. Vay, bu köpələrə qorxuzum var, Azər gəlir. Amma bu doğrudan da o günləri bir yerdə idim. Bir də görsən, mənə istəkan gətiriblər. Bir istəkanı üç dəfə işlədiblər, gətiriblər. Sonra gətiriblər. Dedim, ay, valla, gedim onu gətirginə. Bu nə istəkandı gətirsən mənə? Valla, mikrobdamsın. Sağ olsun, Azər. Quran haqqı, o veriliş çox gözəl vermişdi. İki yüzlü müğənni tanıyırsınız. Oy! Oy! Bülbülüm, bülbülüm. Baltalıyacam özdə pis baltalıyacam. Bax, nə inirəm? Nə özüvə aid bir hərəkətim var, nə bir şeyim var. Son bir ayda iş başında döyülmüsünüz. Nə yoxlayasın? Nə olur? Niyə qışqırırsınız? Hə, nə olur? Nə çək? Han tarakan? Bax, bax, öldürdüm, bax. Han tarakan? Rüfət, səncə hal-hazırda toylarda Elnarə Abdullayeva daha maraqlıdır, yoxsa Xatun Əliyeva? Hansıdır? Variantlarım var. A. Rüfət, telefonu götür də, bəlkə ölürəm. B. Rüfət, gərək sənə pulu notariusda verərdim ki, sənə sübut eləmək olmur ki, olmur. C. Rüfət, ancaq işin düşəndə mənə zəng edirsən. Hansı revizdir, özü seçim, alın mən. Özü seçim. Mən özü seçim, hamısı ona yat deyə, mən o tanıyamadan biz əslində sənin fikirini bilmək istəyir. Əgər sən bu variantlarımızı bəyənmirsənsə və sənə heç aidiyyatı yoxdursa xatun demişkən, öz variantın deyilən. İradını hansı tuturlar? Hə, bu sənə nə irad tuturlar, dostlarım? Bunların heç birini bəyənmədin və xatun da şahid olaraq söylədi ki, bunların sənə aidiyyatı yoxdur. Hə, bir də deyirəm ki, ona ki, ay Rüfət, səndən nə qəşəyin iyi gəlir, hansı duxudur? Gördür ki, maşından gətir, onu ver xatuna. Ay, bala, mən... İstəmədim. Yox, bir də deyirəm ki, bu nə qəşəyin köynəkdir, oğluma da bundan çıxardır orada, bundan bir də deyirəm, maşınlar dəyişirəm.
Bir şey istənirəm, bak, əsəbləşdir məni o hərəkəti. Hə, bax, amma telefona cavab verməmək söhbəti, istəyir səs-küylü yer olsun, həmişə mənim telefonuma cavab verir. Mənim də oradan verir. Onu demək, bu variantların heç biri yoxdur, hər iki qolağımız. İkinci variant ola bilər. Səhsiz, iradsız insan yoxdur, istə söhbəyə tapmaq olar, amma biraz çox yatıram, ola bilsin, yatıram. Aa, ona irad tuturlar ki, ayrıfət niyə bu qədər çox yatırsa, biraz tezdir. Tüm samolotu yatdı, mən daha sonra. Aha, Xatun, sənə də mənim bir sualım var. Kimləri parodiya etmək sənə asandır? A, oxuya bilməyənləri, B, özündən razıları, C, sənin üçün heç bir fərqi yoxdur. Heç bir fərqi yoxdur. Əslimdə. Əslimdə, özdə. Bir dənə sizə söz deyim. Demək, bir müğənni vardı, qayıtdı belədi. Xatun mənə parodiya eləyə bilməz. Dedim, az sən heç... İndiyənə qədər neynəmsən ki, sən nə parodiya edim, nə özüvə aid bir hərəkətim var, nə bir şeyim var. Adını çəkmirəm, o üçün reklam olan. Yazıqlar olmuş onsuz da ona. Uğraşır, uğraşır, bir şey yapamıyor. Vay, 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 vay. Biri də var, qayıtdı belədi. Xatın qurban olaraq, mənə də parodiya elə də. O da gündəmə gəlmək. Yox, mən də qayıtdım, mən də dedim ki, yaxşı eləyərəm, qeyd fikirləşərəm. Gəlmişəm, maşında oturmuşam, şofirmə deyirəm ki, sürücümə. Ay, bala, bu neçə illərdə bir müğənnini parodiya eləyir. Bir müğənni. O kimi seyləyir? O bir müğənni parodiya eləyir, bu özünü tapmayıb. Mən əslində özünü tapan orijinal insanları şey edirəm. Yəni, sənəti olan insanlar nəyisə göstərəcək. Məsələn, bir vaxt bir parodiya elədim, o çox tanınmırdı deyənə. Gördüm, elə ittibatdır. Ona görə çox özümü uğraşdırmaq istəyirəm. Əziz tamaşaçılar, siz də bizim verilişimizə axıra qədər baxın, çünki Xatunun gələn dəqiqələrdə yeni parodiyaları olacaq. Biz də davam edirik, çünki belə yaxşıdır. Mən sizə suallar verəcəm, suallara çox düşünmədən, amma nə düşünürsünüzsə onu. Suala uyğun eyni vaxtda dördümüz də bunu çeviririk, ya bu tərəfini, ya bu tərəfini. Beləliklə, biz getdik. Son bir ayda iş başında döyülmüsünüz. Sən işin olmasın, sən düz tutmasın. Hə, davam eləyirəyim. Borcəsi zəng edəndə pulu verməmək üçün yalandan min cürə bəhanə axtarmısınız? Sən də? Mən yox. Sən? Sərbəst olar, İfəzi, bir az səmimi ol, qardaşım. Quran haqqı yox, Allah, mən ölə bilərəm həmin dəqiqə. Dördə. Borc ödəmək deyək. Davam eləyirik, davam eləyirik. Yaxşı. Amma gəlin səmimi olaq, onda maraq olacaq. Tapasan səmimi, Allah'ım, mən o işlə başqa işlədim. Səmimi olmayanı səmimi ilan vursun, yaxşı. Qoy səmimi ilan vursun. Həyat yoldaşınıza yalan danışmısınız? Mən də danışmısın. Sağ olun, mən qoyuram yerə xahiş edin. Sən az. Anı, mənim də ərim yoxdur ki, nəyə böyük? Onda qalmadan da qoyuram. Amma sandığım var. İndi mənim ağrıdır ki, mənim ağrıdır Rüfətin cavabı nə oldu, Kamilə xan? Acaq, Rüfətin nə oldu? O qədər. O qədər. Rüfət, o qədər, hə? Səmi bundan daha səbbi nə olsun? Çox səmi cavab edir. Gəlin, davam eləyirik. Sizə yaraşıqlısınız deyən olub, Ana bana, ana bana, gel, gel. Cibinizdə və evdə bir qəpiyi də olmayan vaxtlarınız olub. Səmimi ol, Rüfət, səmimi ol. Səmimidir də olmayıb da, yaxşı yaşayıb da. Ümumiyyətlə, məndə bir qəpiyim olmayıb, yalandan niyə deyəm, bir qəpiyim olmayıb. Hə, otun olub. Amma manat olmayan da olub da. Hə, o heç, əlbəttə, o var. İkiyüzlü, uşaqlar, ikiyüzlü müğənni tanıyırsınız. Oy, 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 oy. Dağlar, oy, oy, oy. Yollar, oy, oy, oy. Gör, rəyə açıl olayım. Amma mən istədim 200-lü model, indi xamilyonlar var. Hə, o da indi əsrini gətirdi, elə də olmalıdır. Normaldır. Son bir ayda ağlamısınız? Dünən gecə ağlayırdım Allah. Mən də elə bu günlərdə ağlamışım. Gecə bir başında bir ağlayırdım. Mən də Quran anamla yol qalədim, rayonda ağlayırdım. Gecə saat 2 idi, Quran haqqı ağlayırdım, bəna. Daim yadıma düşmüşdü, ağlayırdım Allah. Allah rəhmət eləsin. Allah qəni-qəni rəhmət eləsin. Allah haqqı ağlayırdım. Bir-birinizin arxasınca danışmısınız? Biz özümüzdən? Hə. Yox. Əla. Biz bir-birimizi çox deyirik. Bədəninizin hansısa yerlərinə plastik cərrahiyyə əməliyyatı etdirmisiniz?
Saç çəkimi plastik əməliyyatdır. Hə də, bir az. Burnum əməliyyatdır. Aha. Məndə saç çəkimi. Sonra? Sonra bir burnum bir daha. Yaxşı çevirdim. Botoks var, botoks var. Hə, botoks aha, var. Sonra? Bəsdir. Hə. Neyse, əziz tamaşaçılarımız, mən bu günkü yeni rubrikamızı çox bəyəndim. Bilmirəm, sizə necə deyirik? Hə, çox maraqlı. Biz də davam edirik. Ən sevdiyim bölümlərdən biri də gəldi. Sən zarafat elə. Ən sevdiyim dostlarım İslam Mehrəliyev və Tərənə Əliyevə artıq hazırdılar. Tək deyirlər, bugünkü səhnəciyimiz çox, amma çox maraqlı, aktual olacaq. Azər, əsl sənin mövzunda yox. Xayş eləm, alqışlayasın dən. Azər, öz amplonda olacaqsan. Hadisələr bir şirniyyat dükkanında vaqə edir. Azər də həmin o verilişin aparıcısı kimi gəlir həmin şirniyyat dükkanına. Bax, orada nələr var, nələr yoxdur, nələr baş verir. Bunu indi görəcəksiniz. Sən zarafat elə. Bu layihə Azərbaycan Respublikasının ərazisində alqı-satqı prosesində, iş görülməsində və xidmət göstərilməsində, istehlakçı ilə istehsalçı, satıcı və icraçı arasında münasibətlərin qanunla necə tənzimlənməsinin, habelə istehlakçıların müdafiəsinin ümumi hüquqi və sosial əsaslarının müəyyənləşdirilməsinə yardım edəcək. Axşamınız xeyir, hörmətli tamaşaçılar. Siz baxdıqca baxılan kanalda yoxlama layihəsini yenidən izləyirsiniz. Maddi maraqsız, təmənnasız biz yoxlamamız davam edirik. Və bizə verilən məlumata görə burada gözəl bir tort yeri var, hansı ki tort dükkanıdır və adı da gələrsən, yiyərsən adlanır. Gedəcəm oranı yoxlamağa. Gəl. Heç kim yoxdur ki qapıda. Xanım, salam. Xanım, necəsiz? Ay, xanım. Xanım. Xanım, necəsiz? Ay, çəkməyin məni. Heç nə çəkməyin. Çəkməyin, ərim öldürər. Çəkməyin, xayiş edəm. Neynədin sən? Neynədim? Çəkməyin məni. Sən çək. Bir dəqiqə, xanım. Buranın böyüyü var. Adınızı deyə bilərsiniz. Adımı deyə bilmərəm. Böyüyü çağırın gəlsin. Buranın böyüyü var. O gələr, hər şeyə cavab verər. Siz niyə? Çəkirsiniz ya. Çəkməməli. Bir dənə böyüyü çağırın, zəhmət olması gəlsin. İslam! Biz gələrsən, yiyərsən, tort dükkanında. İslam əlim! Burada amma yeyiləsi bir şey yox tələk. İslam əlim, məni çəkmək. Tortlar var. Məni çəkmək ilə ərim öldürər məni. Xanım, olsun da siz çəkin. İslam əlim. Ol, bas! Nə məsələ? Cavab ver. Hə? Siz... Ay, hara çəksin? Siz tort dükkanında bu... Ay, nə çəksin? Ay! Sən çəksin, hə? Ay, hara çəksin? Nə olub? Nə məsələ? Hardan gəlsin? Adınız nədir? Hardan gəlsin? Adınız nədir? Ay, sən nə gəlmişsən bura? Ay, yoxlama layihəsinə. Ay, kimi yoxlayasın? Nəyimi yoxlayasın? Ay, nə yoxlayasın? Nə olub? Niyə qışqırırsınız? Ay, nə olub? Nə çəksin? Ay, çəkməyin. Ay, məni görürsə, məni çəkməyin. Ərimi öldürər məni. Ay, xanım, bir dəqiqə icazə, kameraya getməyin. Nə olub? Nə çəksin? Biz gəlmişik, gələrsən, yiyərsən tort dükkanını yazıb. Gəlmisən, ye də. Yiyəcəm də yaxşı olsa. Yaxşı deyilsə yeməyəcəyəm. Hə, nə olub? Gəlmişik, onu çəkək. Bizə deyiblər ki, burada yaxşı tort dükkanı var. İndi çəkirik, amma bu vəziyyətdə... Çəkirsiniz! Bu nədir? Nə vəziyyətdə? Məni çəkməkinə, ərim öldürər məni, məni çəkməkinə. Ay qız, bir dəqiqətə yanda sənin ərin Azər müəllimin belişinə baxmır. Zəndi zəhləsi gedir bundan. Nə? Nə? Hə, əz sözünü dinlə, nə çəkəmsən, nə çək, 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 nə çək, çək, nə çəkəcəksən? Bax, görsən, görsən onu, toru görsən, tor, örümçək. Ay, yaxşı ilə orada. Hə, bir baba, tamaşaqlar indi efir qarşısına oturub sənə baxır. Sən çək onları. Ali sabah doğlansan, iki dənə institut tutarmısan. Ay, o tordur. Mən o toru nətər dağırım, günahdır. Hörümçək o yuvanı qurub, ailə uşağın yığıb o toru çək. Sən də cüc danışırsan. Hörümçək gedir işə, axşam gəlin evinə. Gəlib görsə ki, mən onun yuvasını dağıtmışam. Ailəsi qalıb pərəm-pərəm çöldə. Ailə uşağı evdə yoxdur. Əlim bax belədisinə qoyub, deməz ki, ay mənim yuvamı dağıdan, yuvam dağılsın. Deməz. Sən giz-giz nə dağıdın? Nə giz-giz? Bax, o toru nə dağıdın? Nə dağıdın? Sən ölməyəsən, əsəbi nətən oynadır, ey bu? Əsəbləşmə gələn, məni çəkmə gələn amma, məni çəkmə gələn. Ərim öldürər, məni. Ay qız, bir dəqiqə dayanır, sən şüvəli salmışsan burada. Keç, icazə ver kameramıza mani olma, xaricəm. Gəl, qarır. Hara çəkirsən? Gəl, tortları çəkirəm, tortlara baxacam. Ada tortları çəkmə gələn. Bir dəqiqə deyəmə, sən nə çəksən, nə çəksən sən, nə çəksən, nəyimizi çəkəcəksən? Bu nə tortudur ki, bunu da satırsınız? Satırım. Bax, gəl bura, gəl bura, kamerə, gəl bura. Bax, bunun vaxtı keçib, surok qodunu isti keçib, yəni mən Rusiya deyirəm. Nə gülürsən? Ekran qarşısında oturacam, atıca gülürük. Surokı keçib, nədir?
Ay kişi, məndə bir ilin tortu var. Apardım evdə arvad uşaqla yedim. Ay heç nə də olmadı bizə. Bax sən 40 ilin çaxırı yaxşıdır, bir ilin çaxırı. Hə? Bax sən bilərsən. Əslində 40 ilin. Ay sağ ol. Tort da, tortun elə indi pişən kimi onu yesən ziyandır mənə. Sən xəstəsən. Mən medni stuk tarmışam özə 5-lə, qırmızı diplomla. Pişən kimi onu yesən mədənə ziyandır. Deyir qız qalar qızla dönər, tort da qalar lap torta dönər. Sənin başın çıxmır boş-boş danışırsan. Ay ali sabah adamsan. Gəl gəl bura qardaş, gəl bura. Bunlar mənasız danışırlar. Mənasız mənasız. Mən burada indi sizin görün burada bax xanım burada oturub simçika çıxdı, düzdür? Hə, nə olsun? Nə olsun? Başın fenləyir. Hə, nə olsun? Tot dükanında baş fenləyirlər. O bir qırxılar. Axşam keçimib gəlib fenləyir. Burada nə var axı? Sən də üzünü qırxanmamsan? Hə, nə olsun? Mən də üzümü qırxıram. Da burada nə problem var ki? Gəlmisən bu çəkirsən Azər müəllim. Olmaz ey belənçinə. Olmaz. Mənə çəkməsin. Mənə çəkməsin. Əlim öldürür. Azər müəllim burada zirzibili çəkir. Kökün kütü çəkir. Təmizliyi çəkir. Sənin eyni yer çəkir. Mən də onu deyirəm də mənə çəkməsin. Bax, bax, stop. Hə. Nə, hə, bax, bax, görürsən buranı? Hə, hə, hə. Bax. Hə, hə, nə olsun, hə. Görürsən, biabırçı gündədir, bax. Baxa? Bax. Hə, görürsünüz, hörmətli vasitələr, görürsünüz. Bax, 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 görürsünüz. Azər müəllim. Mən o əlcəyi tanıyıram, sən keçən verilişdə bir dənə obyektə o əlcəyi sürtdün, çirk eləmsən, gətirmini mənə gözümə soğuk, görmürəm obyektindən. Düz deyir, Azər müəllim, o əlcəyi ver mənə. Bunlar xəstəndir, Allah. Bax, ver mənə, bu dəqiqə gedim bunu, yum, sərim, qəşək, ütüləyim, verim sənə, nə var, nə problem deyir burada. Mənim ərimin sənə zəhləsi gedir, elə səni görəndə elə bir ki, qutuda ilan görür. Ay, ay, nətər yəni kimsiniz? Mən İslam müəllim, 15 yaşından mən sex işlədirəm. Bəli. Hələ mənim müştərilərim bura girəndən deməyib ki, bu nə semiş qadır, bu nə tordur, bu nə zatdır, bu nə zuddur. Heç bir problem yoxdur. Sən gəlmişsən burada özündən Amerika açmışsan ki, bu nədir, bu olmaz mı, olmaz. Mən sizi biabr eləyəcəm. Harada biabr eləyəcəm? Sən özün biabr eləyəcəm. Sənin özün biabr eləyəcəm. Bu nədir vermişsən? Tağıtdı, töküdü, bura. Bu nədir, meymun saxlayırmışsan? Şok, şok. Bak bunu yadınızda saxlayın. Dükanda tum, meymun, üz qırxırlar, saç fenləyirlər. Azər müəllim, əyləş. Sözünüz deyil. Dilər, kamera saxla. Kamera, əyləş. Saxla, saxla görüm nədir. Əyləş. Şərti şunda kəsək, xırmanda yabalaşmayaq. Bu əl-əli uyar, əl dolusu. Otur bir söhbət edəyək sənlə. Azər müəllim, görürəm özün belə qanacaqlı qabiliyyətli oğlansan. Biz sizi ailəlikcə verilişlərinizi izləyirik. Çəkmə, onu saxla da, bir saxla. Bir saxla onu. Sən bir gəl, qardaş yana bir söhbət edək. Mən sənin verilişlərini izləyirəm. O, sənin bundan qabaqçı verilişin var, dəyişirəm. Əcra veriliş idi, biz onu ailəlikcə oturub baxırıq. Ailəlikcə o verilişi izləyirik, Azər müəllim. O verilişdə o dəyişirəm, o tostoran verirdiniz, xalatenik verirdiniz, onu doğudan verirdiniz. Bax, tarakanı görsün, bax onu görsən. Han tarakanı? Bax, bax, öldürdüm, bax. Han tarakanı? Han tarakanı? Han? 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 Gördün? Bax, gəl. Deyir tarakandı. Sənin başı var. Sən ağzımı dadın bilmirsən, deyir tarakandı. Nə tarakan, nə boş-boş danışırsan. Sən Kitayda olmasan, sən Kitaydan ağıllısan. Kitay tarakanı yiyir, heç ölümü biz tarakan yiyib öləcəyik. Allah haqqı dərəxan. Kitay tarakandan çox deyir. Kitay 2 milyardır, tarakan 5-6 dənə. Sən nə danışırsan, bu nə danışdır? Hə, nədir, nə olur? Bir dənə ver ona, ver ona xahiş edin. Yox, yox. Ver mənəsə deyir. İndi sən mənim üzümə durub mənə şər atırsan ki, ay tarakan burdan çıxdı, hörümçək toru oradan gəldi, ilan burdan çıxdı, meymun burdan tullandı. İki adam sənə ayıb olsun, ayıb olsun, yaşından başından tutan, ali sabah doğulan bilirdim səni, iki dənə üstü tutarmısan özləmə bilər, efirdə də veriş aparırsan, gəlib burada başlamsan ki... Sakitləşin, əyin. Əslində, siz hər şeyi yaxşı bilirsiniz. İmkan verməyə meymun, onu xahiş edəm, verməyə. Skanlıq. Deməli, sizə mən hər şeyi deyə bilərəm və onu başa sala bilərəm ki, bunu çıxan. Bir dəqiqə, bir dəqiqə. Bayaqdan deyir, ərim qoymur, ərim qoymur. Onun əri mənəm, Onun əri mənəm. Sən mənim arvadıma tort çəxində meymunu başa düşdüm. Bu sənin üçün tarakan zat deyil, Bu sənin üçün... Bax, meymunun da qeyrəti götürmədi. Bu tarakan zat deyil, bu qeyrət söhbətidir. Sən... Oradan baltanı gətir. Baltanı? Baltalayacam, özdə pis baltalayaz. Sən nətər oynatdı? Nətər oynatdı? Ayətdik! Arvad, bax, bu tortu soğuk keçib. Tarakan, hörümçək toru orada, Arvad. Nədir mi? Az, mən sənə neçə ildir başa salıram, o toru təmizdir oradan. Şivabranı vermişəm əlində, hikət o tozu dərimdir. Tarakanları bu dərmanına at keçib. Suroku keçmiş tortu nəyə gəlb qoymuşlar? Bax, indi bizim dükanımızı bağlasalar, nə yiyəcəyik? Hədə bir şey yiyərik də. Nə yiyəcəksən? Bax, bu tortu keçmiş suroku. Bax, nə yiyirəm bunu? Bax, nə yiyirəm bunu? Mənim nəyimə lazım? Hə? Nə yiyirəm mən bunu? Bax, nəyimə lazımdır bəni?
Alqışlarınızla Təranə Əliyevə, İslam Mehrəliyev və Azər. Mən sabah çəkilişə gedirəm, İslam. Biz Allahın razısı eləyirik, çünki belə yaxşıdır. Rüfət, səncə hal-hazırda toylarda Elnarə Abdullayeva daha maraqlıdır, yoxsa Xatun Əliyeva? Çörəkim var. Kitabım var, ben eşi gibi oxumursam, azarlalım. Azər haqqında haradasa söhbət edəndə heç Azərin arxasınca nəsə pisinə bir söz demirsən yoxsa yox? Bülbülüm, bülbülüm, özgülüm, bülbülüm. İmtihanına. Keçən dəfə sən bizim səhnəciyi də var idin. Bu dəfə isə böyük məmuniyyətlə bizim üçün böyük məmuniyyətli. Bizim burada yalan detektorumuz olacaq, kürsümüz. Sən orada əyləşəcəksən. Suallarımız da bilavasitə hər iki qonağımıza aidiyyatı olacaq. Sən hazırsan bu imtihana?
Böyük məmnuniyyət. Onda yalan olmasın. Rüfət, Azərə qoşulub, otelləri, restoranları, kafeləri yoxlamağa gedərsən, yoxsa yox? Azər mənə yaxşı görün, baxım eləsə, yaxşı hörmət eləsə, bilsən ki, orada mənim gəlirim var, gedərəm, amma düzün deyərim. Ümumiyyətlə, Azər də düzünü söyləyən insandır. Mən də ona qoşulub, nə var onu göstərərəm, deyərim, söyləyərim. Gedərsən? Gedərim. Gəlin, baxaq. Rüfət, Azər haqqında haradasa söhbət edəndə heç Azərin arxasınca nəsə pisinə bir söz demirsən, yoxsa yox? Pisinə inanmıram, amma ola bilsin nəyəsə demişəm. Amma mənə şəxsən Azərin pisliyi deyilməyim, yaxşılıqdan başqa. Bir iki dəfə mənə əsəbləşdirib eləyib, ola bilsin zəng eləyib, amma üzünə demişəm də, bizim olur aramızda olur. Demişəm, birdən yalancı olmayıb. Demirsən, gəlin baxaq. Gerçək, özü də artıq bunu söyləmişdi və növbəti sualımız. Rüfət, Hatun sənə duet oxumaq təklif etsə və duetin xərcini sənin üzərinə qoysa, sən bu işə gedərsən, yoxsa deyərsən ki, Hatunla duet mənim nəyimə lazımdır? Mən böyük məmuniyyətlə gedərəm, xərcini çəkərəm, burada da deyirəm, sözümün ağasıyam. Artıq bu barədə biz danışmışıq da, özümə təklif etmişəm ki, nə lazım olsun. Nə bilim, valla, belə intuitsiya yəqin ki. Gəlin, baxaq. Öz ələmə gülməkdən yalan olsun. Yəni, bir də bu adam deyir ki, artıq bu barədə danışmışıq və duet də hazırlayırıq və xərcləri də özüm ödəyəcəm. Rüfət, səncə hal-hazırda toylarda Elnara Abdullayeva daha maraqlıdır, yoxsa Xatun Əliyeva? Elnara xanımın da özünə məxsus ifa tərzi var. Muğam bizim qanımızdır, muğam bizim kökümüzdür. Gözüm yolundadır, da bölüm. Elnara xanımın özünə məxsus yolu var, Xatun xanımın özünə məxsus yolu var. Ümumiyyətlə, zövqlər müxtəlifdir. Muğam da elə də bu. Rüfəti istəyən rüfəti istəyir, Azəri istəyən Azəri istəyir. Necə idi, Xatun nəsə ifa eləyirdi nə? Bülbülüm oxuyurdu. Nə idi o, bu dəqiqə? O yenilikdir, onun üzərində işləyir elə. Əpbəqim var, çörəqim var. Kitabım var, mən eşi qeyb oxumursam, azarvalım. Gör, neçə vaxtdır gözüm yoldadır, a bülübül. Bülübülüm, bülbülüm, özgülüm, bülbülüm. Anons. Və cavab. Hər ən öz yeri var. Muğam sevənlər yəqin ki, Elnara xanım razıdırlar, amma sənəti daha da şux sevənlər. Xatunu sevəcək. Ay, Rüfət, bizə bir konkret cavab ver, biz də bu bölümümüzü... Mən Xatun xanımdan çox toylara düşürəm. Və? Yəqin ki, Xatun xanıma tələbat lafı. Xatun xanım maraqlı. Xatun xanım daha maraqlı deyirsiniz. Gəlin, baxaq. Bax belə, bravo. Rüfət, həqiqətən də çox səmmi şəkildə belə mərd-mərdənə suallara cavab verməyi bacardın. Çox təşəkkür edirəm ki, bu imtihandan da rahat keçdim. Biz isə davam edirik, əziz dostlar. Çünki belə yaxşıdır. İstəməzdim ki, bitsin proqramımız, amma yavaş-yavaş sonuna yaxınlaşırıq. Mən bu saniyələrdə yalnız və yalnız bizimlə bərabər olan tamaşaçılarımıza, ekran qarşısında yerləşən bütün tamaşaçılarımıza təşəkkürlərimi bildirirəm və alqışlarınızla qonaqlarımızı mərkəzə dəvət edirəm. Wow, hədiyələrimiz günü-gündən ağırlaşır. Beləliklə, əziz dostlar, bizim, gəlin mərkəzə zəhmət olmasa, bizim tarladan sizə hədiyələrimiz, kompotlarımız. Bu da sizindir. Bu da sizin. Allah kimi olsun. Hədiyələrinizdir. Amma hədiyələrimiz bundan da bitmir, əziz dostlar.
Sponsorumuz. Sponsorumuz Chico'dan hediyelerimiz var. Teşekkürler Chico. Buyurun. Mama gelir. Mama gelir. Gelir. Onu da benim ana. Buyurun size. Bu da size. Bu da size. Ve tabii ki her zaman olduğu kimi sadık dostlarımız Edelweiss. Edelweiss bugün de hem masamızın üzerindedir, hem de ki elə bizim ellerimize, çeleklerimizden gelmişik. Teşekkürler Fatun, teşekkürler Rüfet, teşekkürler Azer. Gelin siz de alkışlayın bizim konaklarımızı, bir daha merkeze gelin. Çok teşekkür ederim. Biz bugün bizle beraber olduk. Siz sağ olun. Çok sağ olun. Biz de görüşeceğiz bir haftadan sonra. Bile yakışır çünkü. Sağ olun.